Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı Astv Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Xəzərin Azərbaycan sektorunda 6 gəmi minası aşkarlandı. Xarı Bülbül Beynəlxalq Folklor Festivalının keçiriləcəyi tarixi açıqlandı. Müddətsiz müqavilə ilə işləyən müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsinin elektron sənəd qəbulu mərhələsi başa çatdı. Avropa İttifaqı Rusiya neftindən imtinanı təklif etdi. Rusiya hərbçiləri Lvovda daxil olmaqla Ukraynanın 5 dəmir yol stansiyasında elektrik yarım stansiyalarına zərbələr endirdi. Əfqanistanda şiddətli leysan insan tələfatı və dağıntıya səbəb oldu. Xəzər dənizinin Azərbaycan sektorunda aparılan ərazi kəşfiyyatı zamanı suyun 60 metrədək dərinliyində naməlum obyektlər aşkar edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, obyektlərin keçmiş SSR dövründə minalanma standartlarına tam əməl edilmədən suya atılmış 6 ədəd böyük gəmi minası olduğu müəyyən edilib. Minaların mayın 9-undan etibarən hava şəraitindən asılı olaraq zərərsizləşdirilməsi və axtarış tədbirlərinin davam etdirilməsi planlaşdırılıb. Minaların aşkarlandığı ərazi təhlükəsizlik məqsədi ilə gəmi sürücülüyü üçün müvəqqəti bağlanılıb. İşğaldan azad olunmuş ərazilərdə abidələrin elektron xəritələri hazırlanıb. Tarix və mədəniyyət abidələri barədə məlumatlar Qarabağ rəqəmsal geoinformasiya sisteminə yerləşdirilib. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin yaydığı məlumatda bu əksini tapıb. Bildirilir ki, Şuşa qorğunun fəaliyyəti üçün tələb olunan hüquqi və digər sənədlərin layihələri hazırlanaraq təsdiq üçün təqdim olunub. Şuşa şəhərindəki abidələrin inventarlaşdırılması tam başa çatdırılıb. Bərpa təlimatının hazırlanması təmin edilib. Ötən il 15-i işğaldan azad olunmuş ərazilərdəki abidələr olmaqla 110 pasport layihəsi təsdiqlənib. Hazırda isə 155 abidənin pasportu və 108 abidənin mühafizə zonası üzrə sənədlərin təsdiqlənməsi ilə bağlı müvafiq işlər görülür. Şuşa ilinin ilk böyük tədbiri Xarı Bülbül Beynəlxalq Folklor Festivalının keçiriləcəyi tarixi açıqlanıb. Mədəniyyət Nazirliyindən bildirilib ki, festivalın mayın 12-sindən 14-ünə də keçirilməsi nəzərdə tutulur. Tədbir Mədəniyyət Nazirliyi, Heydər Əliyev Fondu və Şuşa Şəhəri Dövlət Qorxu İdarəsinin təşkilatçılığı ilə baş tutacaq. İyul ayında Şuşada növbəti Vaqif Poeziya günlərinin, iyul-avqust aylarında Muğam televiziya müsabiqəsinin final mərhələsinin və qaliblərin qala konserti keçirilməsi planlaşdırılır. Həmçinin il ərzində Şuşa 2022 Beynəlxalq İncəsənət, Şuşanın 4 fəsli adlı beynəlxalq fotoqrafiya festivallarının keçirilməsi nəzərdə tutulur. Xatırladaq ki, Şuşa işğaldan azad olunandan sonra ilk dəfə Xarı Bülbül Festivalı ötən il mayın 12-si və 13-ündə keçirilib. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilən Heydər Əliyev Dövlət Qadın və Gənclər Siyasiyyətinin müəllifi də adlı konferans keçirilib. Tədbir Yeni Azərbaycan Partiyası və Bakı Gənclər Mərkəzinin təşkilatçılığı ilə baş tutub. Bildirilib ki, ümumilli lider Heydər Əliyevin əsasını qoyduğu siyasətin nəticəsində bugün qadınlar və gənclər müxtəlif sahələrdə fəal iştirak edirlər. Azərbaycanda qadın hüquqlarının qorunması, təbliği, onlara yüksək imtiyazların verilməsi, qadınların dövlət siyasətinin həyata keçirilməsində iştirakı Heydər Əliyev siyasətinin ayrılmaz tərkib hissələrindən olub. Ulu Öndərin çox şaxəli fəaliyyəti gənc nəsil üçün əvəz olunması örnəkdir. Azərbaycanda inkişaf etmiş, oturuşmuş bir Azərbaycan gəncliyi formalaşıb və daha sonradan ümumi liderin uğurlu davamçısı Prezident Cənab İlham Əliyevin bu siyasəti ən uğurlu şəkildə həyata keçirilməsi nəticəsində bugün biz Azərbaycanda kifayət qədər yaxşı formada formalaşmış, hər tərəfli vətənpərvər, dövlətçiliyinə, milli kökünə sadiq, bağlı bir gənclərin şahidi oluruq. Eyni zamanda Azərbaycandakı xanımlar, Azərbaycan qadını ölkədə gedən bütün ictimai siyasi proseslərdə ən aktiv şəkildə rol alır. Azərbaycan Texniki Universitetində ümumilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibəti ilə gənclər və elmi innovasiyalar mövzusunda Respublika Elmi Texniki Konferans keçirilir. Konferansın məqsədi gəncləri elmi yaradıcılığa cəlb etməkdir. 11 bölmə üzrə təşkil edilən tədbirdə tələbə və gənc tədqiqatçıların elmi işlərinin nəticələri müzakirə olunur.
sistemler haline gelmişti. Ve onun etrafına sındır. Bu konferansda artık evvelkinden farklı olarak göstericilerimiz daha çok artıb. Demek olar ki, Azerbaycan'ın 45'e yakın ali təhsil ve elm müəssisələrindən haradasa 800'e yakın məqalə demək təqdim edilmişdi. Bu məqalələrin ilkin yayın nəticəsində artıq 400'dən çox demək məqalələr konferansın materiallarına daxil etmişdi. Bu iki gün keçiriləcək konferansda biz haradasa 400'e yakın məqalənin demək çıxışın, elmi çıxışın olduğunu gözləyirik. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibətilə keçirilən ən yaxşı təqdimat müsabiqəsinin qalibləri mükafatlandırılıb. Müsabiqədə 9-11-ci sinif şagirdləri iştirak ediblər. Nəticələrə əsasən 5 nəfər 1-ci, 10 nəfər 2-ci, 15 nəfər 3-cü dərəcəli diplomla, 20 nəfər isə tərifnamə ilə təltif olunub. Tədbirdə 1-ci yerə layiq görülən şagirdin təqdimatı nümayiş olunub. Bütün bunların nəticəsində Heydər Əliyevin qurduğu müstəqil Azərbaycan dövləti... Bu müsabiqə 2800-dən artıq şagird qatılmışdı və yekun final mərhələsində 80-dən artıq şagird və nəhayət 30 nəfər şagird bugün mükafatlara layiq görüldü. Ümumilikdə bu müsabiqənin təbii ki, Azərbaycan təhsili üçün, Azərbaycan məktəbləri üçün böyük əhəmiyyəti var. Ulu Öndərin irsinin öyrənilməsi, onun müxtəlif sahələrdə uğurlu siyasətinin bugün görünən nəticələrinin təhlili və Azərbaycanın dayanıqlı gələcək inkişafına verəcəyi töhfələrlə bağlı şagirdlərimiz müxtəlif təqdimatlar etdilər. Mən çox xoşbəxtəm ki, Ulu Öndər Heydər Əliyevlə bağlı olan Respublika üzrə keçirilən bu təqdimatda qəlblərdən biri oldum. Onun haqqında nə qədər oxusaq, yazsaq, araşdırsaq azdır və onun irsini öyrənmək hər birimizin borcudur. Mən bu müsabiqəyə Şuşasız Qarabağ, Qarabağ isə ümumiyyətlə Azərbaycan yoxdur mövzusu altında qatılmışam. Məni bu müsabiqədə Respublika mərhələsinin qalibi gördüklərinə görə bütün heyətə təşəkkür edirəm. Bugündən 2022-2023-cü tədris ili üzrə ümumtəhsil müəssisələrinin birinci siniflərinə şagird qəbulu başlayıb. Proses məktəbəqəbul.edu.az elektron portalı vasitəsilə aparılır. Azərbaycan bölməsi üzrə məktəb seçimi prosesinə isə mayın 6-sından başlanacaq. Mayın 6-sından həmçinin tədris digər dillərdə aparılan siniflərə qəbulla bağlı müsahibə üçün qeydiyyat prosesinə start veriləcək və bu proses mayın 30-unda başa çatacaq. Müsahibələrin 10-31 may tarixlərində ənənəvi formada həyata keçirilməsi nəzərdə tutulur. Məktəb və müəllim seçimi mərhələsi isə 11-18 iyun tarixlərində olacaq. Birinci sinifə qəbulla bağlı elektron qeydiyyat prosesi sentyabrın 14-də başa çatacaq. Dövlət ümumi təhsil müəssisələrində müddətsiz müqavilə ilə işləyən müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsinin elektron sənəd qəbulu mərhələsi başa çatıb. Təhsil Nazirliyindən bildirilib ki, müsabiqədə iştirak etmək üçün ümumilikdə 6407 nəfər qeydiyyatdan keçərək elektron ərizəsini təsdiq edib. Namizədlərin elektron ərizəsi emal olunduqdan sonra onların şəxsi səhifəsinə müvafiq məlumat göndəriləcək. Qeyd edək ki, növbəti mərhələdə müsabiqənin vakansiya seçimi mərhələsi həyata keçiriləcək. Yeni qaydalara uyğun olaraq əvvəlcə vakant yer seçmə imkanı şəhid ailələrinin üzlərinə veriləcək. Ermənistanda etiraz aksiyaları davam edir. Başnazir Nikol Paşinyanın istefasını tələb edən etirazçılar İrəvanın müxtəlif küçə və prospektlərində barikadalar qurublar. Ən gərgin vəziyyət Kiyev körpüsü kimi tanınan İrəvan Göyçə magistral yolunda qeydə alınıb. Nümayişçilər yük maşınları ilə körpünün girişində barikadalar quraraq hərəkəti tam məhdudlaşdırıblar. Körpü bir çox inzibati binaların, o cümlədən hökumət binasının yerləşdiyi Vaqramyan prospektinə yaxın ərazidədir. Elə toqquşmalar da başnazir Nikol Paşinyanın hökumət binasına gəldiyi ərəfədə baş verib. Əraziyə xüsusi təyinatlı polis dəstələri cəlb edilib. Əmrə tabi olmayan etirazçılarla polis arasında toqquşma olub, onlarla nümayişçi saxlanılıb. Müxalif qüvvələrin bir qrupu İrəvanın Kanaker, Zeytun kimi tanınan yaşayış massivində sakinləri küçəyə çıxmağa dəvət ediblər. Xatırladaq ki, nümayişlərin əsas təşkilatçıları Daşnektutun, Hayastan kimi partiya və fraksiyaların üzvləridir.
Ukraynada müharibənin 70-ci günüdür. Münaqişə tərəfləri döyüşlərlə bağlı son məlumatları açıqlayıb. Bu arada Avropa İttifaqının Rusiyaya qarşı növbəti sanksiyaları məlum olub. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Rusiyaya qarşı 6-cı sanksiyalar paketinin təfərrüatlarını açıqlayıb. 4 istiqamət üzrə nəzərdə tutulan məhdudiyyətlərin yaxın günlərdə razılaşdırılması gözlənilir. Qeyd olunur ki, sanksiyalar Buça və Mariupolda müharibə cinayətləri törətmiş yüksək rütbəli hərbçiləri hədəfə alacaq. Bundan əlavə Rusiyanın ən böyük bankı olan Sberbank'ın SWIFT sistemindən çıxarılması, ölkənin 3 böyük dövlət telekanalının yayımının dayandırılması nəzərdə tutulur. Ən əsası isə Avropa İttifaqı Rusiya neftinə imtinanı təklif edir. Düzünü desək, bu asan olmayacaq. İttifaqın bəzi üzvləri Rusiya neftindən çox asılıdır deyən Ursula von der Leyen bunun mərhələli şəkildə həyata keçiriləcəyini bildirib. Bu arada münaqişə tərəfləri döyüşlərlə bağlı son məlumatları açıqlayıb. Rusiya hərbçiləri uzaq mənzili dəniz və aviasiya raketləri vasitəsilə Lvovda daxil olmaqla Ukraynanın 5 dəmir yol stansiyasında elektrik yarımstansiyalarına zərbələr endirib. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov məlumat verib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatları və Avropa ölkələrində istehsal olunmuş silah sursatlar Donbasa məhz bu stansiyalar vasitəsilə çatdırılıb. Konashenkov həmçinin qeyd edib ki, Rusiya aviasiyası Ukraynanın 40 hərbi obyektini, artilleriya isə ordunun 500-ə yaxın obyektini vurub. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə isə səhər saatlarında cəbhə xəttində dəyişiklik müşahidə edilməyib. Rusiya ordusu Xarkov və Zaporojye vilayətlərində bir neçə qəsəbəyə hücuma keçməyə cəhd etsə də, bu hücumlar dəf edilib. 8 vilayətdə nəqliyyat infrastruktur obyektlərinə raket zərbələri endirilib. Gecə boyunca Xarkov artilleriya və min atanlardan atəşə tutulub. Həmçinin qeyd olunur ki, Mariupolda Rusiyalı hərbçilər aviazərbələr endirməyə və Ukrayna silahlı qüvvələrinin Azovstal ərazisindəki mövqelərini atəşə tutmaqda davam edir. Son sutkada Ukrayna hava hücumundan müdafiə sistemləri Rusiyaya məxsus 7 pilotsuz uçuş aparatı və 8 qanadlı raket vurub. Donetsk və Luqansk vilayətlərində 6 tank, 5 artilleriya sistemi və 15 zirehli döyüş texnikası sıradan çıxarılıb. Fərda Abbasova, Tural Orucov, ASTV Xəbər. Davam edirik. Karantin qaydalarında bəzi yumuşalmalardan sonra bölgələrdəki turizm obyektlərinə üz tutanların sayı artıb. Elə Ramazan bayramı günlərində də bir çox insanlar istirahətini təbiət qoynundakı turizm mərkəzlərində keçirib. Son 3 gündə təkcə Quba rayonuna minlərlə turist səfər edib. Onların bəziləri təəssüratlarını əməkdaşımızla bölüşüblər. Quba ilin bütün fəsillərində gözəl olsa da, yaz yay aylarında rayona gedən turistlərin sayı daha çox olur. Paytaxta yaxınlığına görə bayram günlərində, eləcə də həftə sonları turistlərin çoxu adətən bu rayonu seçirlər. Ramazan bayramında da rayona gələn turistlərin sayı adi günlərdəkindən 50-60% çox olur. Azərbaycanın ümumiyyətlə bütün bölgələri, rayonları gözəldir, mənzərəlidir. Biz də gəlib, yəni ailəliklə istirahət edirik. Mən burada dəfələrlə olmuşam. Gözəl yerdir, təbiəti də gözəldir, havası da gözəldir, istirahətimiz də, yəni super şəraitdədir. Azərbaycan hər yerdən gözəldir. İndi bizə elə gəlir ki, Türkiyədir, başqa dövlətlərdir gözəldir. Ancaq oradan gələnlər də buranı çox bəyənirlər. Doğrudan gözəldir. Azərbaycanın hər nöqtəsi, hər torpağı, hər daşı bizim üçün əzizdir də, gözəldir də. Yaz-yay mövsümündə 50-dən artıq istirahət ocağı qonaqlara xidmət göstərir. Onlara 5 marşrut üzrə istirahət və gəzinti təklif olunur. Amma Quba Xınalıq və Quba Təngialtı marşrutlarını seçənlər üstünlük təşkil edir. Bizdə adətən belədir ki, meşə yanı sahələrdə, göl qırağında filan olur. Xaricdə komplekslər daha böyükdür. İnşallah bizə də olacaq. Yəni bu inkişaf mərhələsindədir. Və bir neçə fərqləri var. Məsələn, açıq hovuzları, açıq bizdə də var, düzdür, bizdə də var, amma orada xaricdə daha çox belə ixtisaslaşıbdır. Bayram tətili günlərində istirahət məkanlarında yeni xidmət sahələri də yaradılıb. Göl kənarı gəzintidir, katamaranlarla gəzintidir, onları fəaliyyətinə start verdik. Xüsusi proqramlar təşkil olundu ki, bunlar qidalanmadır, hovuz xidmətlərdir, spa xidmətlərdir, bunlar təqdim olundu. Ondan sonra əyləncələ bağlı axşam şov proqramlarının təşkilidir, gündüz müxtəlif oyunların təşkilidir. Turistlər öz məmnunluğunu bildirir, hər kəs razıdır. Ramazan bayramı ilə əlaqədar Qubaya gələnlərin əksəriyyəti artıq geri qayıdıblar, amma onların çoxu yay tətilində burada keçirməyi planlaşdırırlar. Qubanın istirahət obyektləri də yeni turizm mövsümündə onları qarşılamağa hazırdır. Elnur Teymurov, Elçin Qurbanov, Nuray Mustafa, ASTV Xəbər.
Hörmətli tamaşaçılar, ən etibarlı xəbərin ünvanı ASTV xəbəri izlədiniz. Efrimizi isə sözümüz imzamızdır verilişi davam etdirəcək. Sağ olun, salamat qalın.